İcra başçısının Qarabağ müharibəsi iştirakçılarına, şəhid ailələrinə olan ÖGEY qasibətini demirəm. İcra başçısı məhz əllərə xidmət edən sahibkarlara mane olur. Kanalımıza Mingəçevir şəhər sakini Oktay Cəfərov müraciət edərək deyir ki, Mingəçevir şəhər icra hakimiyyətinin başçısı İlham İsmailov sakinlərdən sanki qisas alır. Sahibkarların fəaliyyətinə əngəl törədir. Şikayətçi bildirir ki, icra başçısı şəhid ailələri və Qarabağ döyüşçüləri iştirakçılarına ögey münasibət bəsləyir. Lakin başçının yuxarı dairələrdə olan dostları onun bu əməllərini örtbastır edirlər. İcra başçısının 3 illik fəaliyyəti dövründə heç bir iş yerlərinin açılmadığını, əksinə sahibkarlar məxsus yerlərin sökülüb, öz ətrafına məxsus olan adamların bardurlarını şəhər ərazisinə döşədiyini və binaların birinci mərtəbələrini satmaq olduğunu deyir. Vətəndaş üzünü ölkə başçısı İlham Əliyevə tutaraq Mingəçevir şəhər icra hakimiyyətinin başçısı İlham İsmailovun cəzalanmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Möhtərəm cənab prezident, mən Cəfərov Oktay İsaoğlu, 2-ci qrup Qarabağ müharibəsi 50, Yeni Azərbaycan Partiyasının üzvü, Qarabağ əllərinə qayğı ictimai birliyi, Mingəçevir şəhər filialının sədri kimi sizə müraciət edirəm. Çox xahiş edirəm ki, mənim bu müraciətimi diqqətlə dinləyəsiniz. Cənab prezident, siz hər zaman bütün görüşlərdəki çıxışlarınızda bildirirsiniz ki, vəzifəsindən və kimliyindən asılı olmayaraq bütün məmurlar xalqa və dövlətə xidmət etməlidir. Xüsusən də icra başçıları. Amma Mingəçevirdə hər şey əksinədir. Çünki təyin olunduğu gündən indiyə kimi icra başçısı İlham İsmailov sanki Mingəçevirlərdən qisas almağa gəlib. Adam hər vəclə şəhər sakinlərinin yaşamasına, dolanmasına maliyyəçilik törədir. Kiçik və orta sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərin əksəriyyətinə qarşı aqressiv münasibət sərgiləyir, onların fəaliyyətinə əngəllər törədir. Mən hələ icra başçısının Qarabağ müharibəsi iştirakçılarına, qazilərinə, şəhid ailələrinə olan ÖGEY və QABA münasibətini demirəm. Bununla bağlı ölkə mətbuatında kifayət qədər danışılıb və yazılıb. Ancaq nədənsə onun aparatdakı komsomolçu dostları İlham İsmailovun bu əməllərini hələ ki örtbasdır eləməyi bacarırlar. Möhtərəm cənab prezident, Mingəçevir icra başçısı İlham İsmailovun şəhər rəhbəri kimi 3 illik fəaliyyəti dövründə işsiz əhalinin məşğulluğunun təmin olunması istiqamətində heç bir addım atmayıb. Onun işi yaşayış binalarının birinci mərtəbələrini satmaqdan, şəhərin bəzi küçələrində və binalarının girişində kosmetik təmir aparmaqdan və özünə yaxın adamların istehsal etdiyi bardiyorları almaqdan ibarətdir. Ancaq iş yeri açmaq istəyən sahibkarların fəaliyyətinə mani olmaqla onlara məxsus obyektləri söktürür, onları hüquq mühafizə orqanları ilə üz-üzə qoyur. Məhkəmə qərarı olmadan kiçik sahibkarlara məxsus tikilləri, kiçik köşkləri söktürür. Ən diqqətə çəkən məqam isə İlham İsmailovun qazilərə, veteranlara məxsus obyektlərə qarşı olan aqressiv münasibətidir. Hətta onları prokurorluğa da verib. Mingəçevir şəhər prokurorluğu belə icra başçısının yersiz və qarşı durma yaradan müraciətlərindən bezib. İcra başçısının müdaxilə etdiyi və qərəzli şəkildə mane olduğu sahibkarlardan biri də bizim Qarabağ əllərinə qayğı ictimai birliyi Mingəçevir şəhər filialının fəxri üzvü hər ay rəsmi qaydada maddi yardım və dəstək edən kiçik sahibkar Babək Abdullayevdir. İcra başçısının göstərişinə görə 5 nəfərin işlədiyi dönər köşkü təcili sökülməlidir. Baxmayaraq ki, həmin köşk səyyaridir, sahibkara məxsus çayxananın ərazisində yerləşir və heç bir arxitektor problemi yaratmır. Bütün sanitar və qeyrilik qaydalara əməl olunur. Ancaq şəhərdə yüzlərlə qanunsuz tikillər, memarlıq tələblərinə cavab verməyən, yöndənsiz tikillər olduğu halda icra başçısı məhz əllərə xidmət edən sahibkarlara mane olur. Cənab prezident, indi siz deyin, bunun adı nədir? Qarabağ savaşının iştirakçılarına, şəhid ailələrinə qarşı aqressiv münasibət, onları dövlətdən, ali başkomandandan narazı salmaq, 5-ci kolona xidmət etmək deyilmi? Haqqı pozulmuş yüzlərlə qazinin, veteranın adından sizlərdən xahiş edirəm ki, İlham İsmailovun cəzalandırılması üçün rəsmi tədbir görəsiniz.